Salam değerli izleyiciler. Global TV'nin efirinde sözümüz sözlü verilişinde her birinizi hoş gördük. Bugün hamımızı narahat eden bir mövzu etrafında fikir mübadiləsi aparacağıq. Mövzumuz yol nəqliyyat hadisələrdir. Studiyamızın qonağı Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru, polis mayoru Ayraz Əsgərlidir. Hoş gəlmişsiniz məlim. Hoş gördük. Hər vaxtınız xeyirli olsun. Mövzunuz ictimaiyyəti maraqlandıran mövzudur. Və bu problemlərin hər biri söhbət istər yol nəqliyyat hadisələrinin xarakterindən asılı olmayaraq toquşmalar olsun, piyada vurmalar. Yəni, bədbəxt hadisələrlə yekunlaşmış yol nəqliyyat hadisələrinin hər birinin özünə məxsus bir mənzərəsi var və burada çatışmamazlıqlar, sürücü diqqətsizliyi, eyni zamanda piyada səhlənkarlığı, bunların hər biri əslində özləri ilə müxtəlif verişlərin bir mövzusudur. Amma biz bu verişin qısa müddətdə olduğunu nəzərə alıb, həm statistik məlumatlarından, həm baş vermiş yol nəqliyyat hadisələrinin təhlili nəyi göstərir, bir neçə il bundan öncə vəziyyət necə idi, bu günləri hansı irəliləyişlər var, yol nəqliyyat hadisələrinin azalması istiqamətində bu barədə də öz fikirlərimizi müzakirə edəcəyik. Aras müəllim, yəni bəzən statistikalara nəzər salanda baxırıq ki, yol nəqliyyat hadisələrində ölüm halları ümumiyyətlə, dünyada da çoxdur, Azərbaycanda da kifayət qədərdir. Hətta bəzi hesablamalar var ki, bəzən müharibələrdə ölən insanların sayından dəfələrlə çox insanlar yol nəqliyyat hadisələrində həyatını itirir. Yəni, bu çox ciddi bir məsələdir. Bəzən cəmiyyət olaraq biz hansısa heyvanların müdafiəsinə diqqət ayırırıq, bunu müzakirəyə çıxardırıq. Amma yol nəqliyyat hadisələri, sürücü məsuliyyəti, piyada məsuliyyəti və bunun ağır nəticələri təsvir olsun ki, çox müzakirə olunmur. Ümumiyyətlə, dünyada qəbul olmuş bir təhlükəsizlik indeksi var, hansı ki, yol nəqliyyat hadisələri onların nəticələrinə uyğun olaraq Birləşmiş Millətlər Təşkilatından müxtəlif dövri olaraq təqdim olunur. Bu təhlükəsizlik indeksində Azərbaycanın da öz yeri var. Və onu da vurğulayım ki, bizim yol nəqliyyat hadisələrinin xarakterinə baxanda əsas hadisələrdə mütləq çoxluq piyada vurmaların üzərində düşür. Piyada vurmaların üzərində rəqəmlər isə ciddidir, narahat edicidir. Bu nəinki Daxili İşlər Nazirliyini və onun aidiyyatı strukturunu, eyni zamanda cəmiyyətimizi də ciddi şəkildə narahat edən bir məsələdir. Qaldı ki, bu rəqəmlərin kifayət qədər istər dünya, istər region, istərsə də ölkəmizdə təhlillərinin aparıb gəlinən qənaiyyətlər. Bu, onu deməyə əsas verir ki, bəli, bunların hər biri çox ciddi rəqəmlərdirlər və bunun üçün mübarizə metodları hansı formadadır? Burada isə konkret istiqamətlər müəyyən olunur. Bilirsiniz ki, yol nəqliyyat hadisələri, ümumiyyətlə yol infrastrukturunun hərəkətin fasiləsizliyi və təhlükəsizliyin təmin olunması bir neçə dövlət orqanlarının birgə apardığı işdir. Yol nəqliyyat hadisələrinin qarşısının alınmasında üç əsas parametr var. Onlardan biri insandır, digəri yol infrastrukturudur, üçüncüsü isə təbii ki, avtomobil və yaxud da ki, digər nəqliyyat vasitələridir. Bunların hər üçünün arasında bir harmonik əlaqə var. Amma ən öndə ən vacib olanı, istər yol infrastrukturundan, istərsə də nəqliyyat vasitəsinin imkanlarından asılı olmayaraq vacibi onu idarə edən insandır. Yəni, üç vəhdət formasında birləşən amillərin içərisində birinci yerdə insan dayanır. Yəni, sürücü. Sürücü. Yol hərəkəti qaydalarında biz bütün məsələləri sürücülər üzərində fokus etməyimiz düzgün deyil. Yol hərəkəti iştirakçısı həm sürücüdür, o həm piyadadır, o həm sərnişindir, həm hərəkətin digər iştirakçıları kimi velosipedçidir, mopedçidir və eyni zamanda bugün bilirsiniz ki, nəqliyyat vasitələrinin sayı da artıb, müxtəlif yeni anlayışlar gəlib, skuterlər, segwaylər və s. Yəni, hərəkət iştirakçısı anlayışı hər bir kəsdir. O, hətta inklüziv həyat tərzinə hansılar ki, sağlamlıq imkanları məhdud olan insanlarda hər biri hərəkətin iştirakçısıdır. Yəni, bu günləri bu təsnifatı konkret kimisə üzərində bölmək düzgün deyil. Və ümumi yol infrastrukturu, yanaşma tərzi, şüurlu şəkildə yol nəqliyyat hadisələrinin qarşısını almaqdan ötəri olan məsuliyyət hissi və bu məsuliyyət
hissinin aşılanması üçün aidiyyəti dövlət strukturları ilə yanaşı, cəmiyyətin bütün institutlarında düzgün şəkildə təbliğ olunması ümumi işə müsbət mənada söhbəsini verir. Qaldı ki, Azərbaycandakı vəziyyət illər ərzində necə dəyişib? Bu günləri yol nəqliyyat hadisələrini biz ötən 10 illə, 15 illə müqayisə etsək, görərik ki, əslində müsbətə doğru irəliləyiş var. Yəni, sayılar azalır. Bəli. Sayılar azalır. Əgər biz ötən 10 illə, son 2 illə, 3 illə müqayisə etsək, daha keçmiş dövrü, baxmayaraq ki, nəqliyyat sayı artıb, baxmayaraq ki, insan sayı artıb, xüsusilə böyük şəhərlərdə urbanizasiya ilə əlaqədar olaraq insanların toplaşdığı böyük şəhərlər, paytaxtımızın özünü ümumiyyətlə artıq megapolislərin siyasında bizim kifayət qədər əhali məskunlaşdığı şəhərdir Bakı, Abşeron yarımadasında Bakı, Sumqayıt, Abşeron rayon ərazisi, yəni artıq kifayət qədər bu ərazidə də avtomobillər, insanlar da cəmləşiblər. Hətta onu deyə bilərəm ki, sizə ümumi avtomobil sayının Azərbaycan üzrə 1 milyon 700 minə yaxınlaşan bir nəqliyyat vasitəsi var. Onun haradasa 70% məsələ Bakının, Sumqayıt, Abşeron ərazisinin, yəni Abşeron yarımadasına düşür. Yəni biz bunları niyə bir-birlərindən ayırmırıq? Çünki sıx əlaqədə olan marşrutlardırlar və bunların da hər biri üstəgəl Azərbaycanın digər rayonlarından transit keçid transit keçidləri və bunların hamısı üstə gələndə kifayət qədər böyük bir rəqəmdir və bu nəqliyyat axınının idarə olunması da dövlətin aidiyyəti strukturlarının üzərinə böyük bir məsuliyyət qoyur və xüsusilə də burada dövlət yol polisinin məsuliyyəti kifayət qədər çünki hərəkətin fasiləsizliyinin və təhlükəsizliyinin təmin olunmasında dövlət yol polisinin xüsusi müstəsna xidmətləri var. Həm qanuni baxımından hüquq və nəzərdə tutulmuş qaydaların tətbiqi, nəzarət profilaktiki qaydada ümumi işin aparılması eyni zamanda hər bir vətəndaşımızın bu qanun çərçivəsində hərəkətlərin təmin olunmasına yanaşı təhlükəsizliyinin də təminin əlaqədar ciddi üzərimizə düşən məsuliyyət var və görülən işlər var. Elə bunun nəticəsidir ki, mən sizə bir kifayət qədər müsbət bir rəqəmləri də çatdırmaq istəyərdim ki, sizə 2022-ci ildə ölüm və xəsarət halları da hökmlaşmış 437 hadisədə 188 nəfər dünyasını dəyişib, 355 nəfər xəsarət alıb. Bu 2021-ci illə müqayisədə 77 hadisənin azalması, 23 ölüm faktının azalması və 58 xəsarət halının azalması ilə hökmlaşıb. Yəni, baxın, bir ildə belə bu qədər nəqliyyat axını, bu qədər insan və avtomobillərin say həddinin hər il artmasına baxmayaraq kifayət qədər aparılmış xidmətin müsbət nəticəsidir ki, və bu həm dövlət yol polisinin istər yollarda apardığı xidmətlə bağlı olsun, istərsə də elə bizim bayaq vurğuladığımız kimi təbliğat, təşviqat, maarifləndirmə işləri də cəmiyyətdə öz töhfəsini verir. Düzdür, maarifləndirmə işi, təbliğat işi bir neçə gündə, bir neçə ildə belə tam istənilən nəticələri əldə etmək üçün birbaşa vasitə hesabı oluna bilməz. Ona görə ki, bu proses yavaş gedən bir prosesdir. Cəmiyyət müxtəlif informasiyaları illərlə bu təbliğat öz işini bir neçə ildən sonra daha faydalı şəkildə göstərir. Yəni, uzun illər bu proses aparılmalıdır. Yəni, burada bu sözümün əsas məqsədi nədir? Orta məktəblərdə, onun hətta ibtidai siniflərindən, hətta məktəbə qədər təhsil müəssisələrindən, ümumilikdə təhsil sahəsinin üzərinə bir, böyük bir məsuliyyət düşür. Cəmiyyətdə hər bir anlayışın gətirilməsi, o anlayışları təhlükəsizlik mədəniyyətinin bir parçasına çevrilməsi bu zaman alan bir prosesdir. Yəni, bu onu göstərir ki, illər ərzində Azərbaycanda yollarda hərəkətin təhlükəsizliyi ilə bağlı aparılan dövlət siyasəti öz müsbət nəticələrini verib. Əgər biz hətta ilbə-il rəqəmlərdə, baş vermiş hadisələrdə, onların xarakterində dəyişiklikləri müşahidə edə biliriksə və bunu uzun müddətli statistik rəqəmlərlə fərqlinin təhlilini aparanda daha yaxşı nəticələri görə biliriksə,
Təbii ki, ümumi işin gedişatı təhlükəsizlik indeksinin öz tövbəsini verdiyini deyə bilərik. Amma bir məsələni də vurgulamaq lazımdır ki, aparılan işlər, Azərbaycan Respublikasının məqsəd yönlü siyasəti, hər bir məsələyə individual yanaşma, bu proseslərə öz müsbət tövbəsini versə də, bugün mövcud olan statistik rəqəmlər Azərbaycan dövlətinin aidiyyatı strukturlarını, xüsusilə də Daxili İşlər Nazirliyinin təhlükəsizliyin təmin olunması ilə əlaqədar qarşıya qoyulmuş məqsədləri hər il daha da səmərəli formada təşkil olunması üçün ən müasir informasiya texnologiyalarının işə tətbiqi, xidmətin daha müasirləşdirilməsi, səmərəli formada həyata keçirilməsi ilə bağlı tədbirləri də eyni zamanda gündəliyə gətirir. Bu baxımdan da demək istəyirəm ki, siz son bir neçə il ərzində, xüsusilə son illərdə Azərbaycan polisinin, xüsusilə də dövlət yol polisinin xidməti fəaliyyətində olan yenilikləri, müasirlikləri, bu tək xidmət əməkdaşlarının peşə hazırlığının və onların nəzəri praktiki biliklərinin artırılması ilə yanaşı, eyni zamanda bu sistemə gətirilmiş müasir texnoloji qurğuların, avadanlıqların tətbiqi də öz sözünü deyir. Və cəmiyyətdə elə sizin vasitənizlə, Daxili İşlər Nazirliyini bilirsiniz ki, özünə məxsus formada media kommunikasiya planı var və onun üzərində hər zaman media ilə işin aparılmasında xüsusilə vətəndaşların təhlükəsizlik mədəniyyətinin formalaşdırılmasını əsas prioritet kimi diqqətdə saxlamaqla bizim təbliğat yönümlü işlərimizdə də yeniliklər tətbiq olunur. Bu nəticəsini verir bu razı və bu mən sizə bir şey deyim ki, artıq vətəndaşlarımıza bizim özümüz tərəfindən müxtəlif media strukturlarında mütəmadi maarifləndirmə işləri aparılır. Yəni proqramlaşdırılmış olmada biz Daxili İşlər Naziri olaraq söhbət dövlət yol polisi xətti üzrə gedir. Tək Azərbaycanda iki radio dalğasında həftədə 5 gün verilişin aparılması və bu verilişlərin hər birində həm maarifləndirmə, həm təbliğat, həm praktik biliklərin tətbiq olunması ilə bağlı informasiyaların bölüşməsi. Eyni zamanda bizim bu illər ərzində xüsusilə hər bir əməkdaşımıza müasir informasiya texnologiyalarının mənimsətmək, onların tətbiqi ilə bağlı daha səmərəli formada iş əmsalını yüksəltməklə bağlı görülən işlərimiz də çoxdur. Bu günləri mən bir məsələni xüsusilə vurğulayım ki, yollarda bilirsiniz ki, xüsusilə də paytaxt yollarında hərəkət dinamikasının aşağı düşməməsi üçün artıq illərdir ki, bu ifadə özü belə bizim əməkdaşlarımız arasında bəzən belə xoş təbəssümlə qarşılanır ki, yəni gücləndirilmiş iş rejimi bizim həyat tərzimizə çevrilib. Paytaxtda o qədər hərəkət dinamikdir ki, və siz bilirsiniz ki, tək paytaxtımızda mən bayaq salladığım rəqəmlər ona deməyə əsas verir ki, milyon üzərində hərəkət var. Söhbət avtomobillərin hərəkətindən gedir. Bunun içərisində insanların da hərəkəti var, piyada qismində, digər nəqliyyat vasitələrinin də və hər birinə qarşı münasibətdə təhlükəsizliyin təmin olunmasına hər ötən gün hesablanmış yeni metodlar tətbiq olunduqca bu ümumi prosesə də öz tövbəsini verir. Amma insan şuurunda, fikrində məsələlərə münasibətlə dəyişilməlidir. Bu günləri yol hərəkəti iştirakçıları paytaxtın xüsusilə real mühitini düzgün qiymətləndirməli və biz bəzən vətəndaşlarımıza o fikirləri çatdırmağa çalışırıq ki, paytaxtın bir real hərəkət dinamikası var. Bunu da düzgün qiymətləndirmək lazımdır. Xüsusilə piyadalara qarşı olan məsələlərdə yol hərəkəti iştirakçısı kimi Daxili İşlər Nazirliyi hərəkətin təhlükəsizliyində hər zaman piyadaları daha üstün formada onların ən birinci növbədə onların hərəkətlərinin təhlükəsizliyinə diqqət ayırır. Çünki sərnişin də sonda piyadadır, sürücü də avtomobilini tərk etdikdən sonra piyadadır. Yəni piyada yol hərəkəti sistemində, yol infrastrukturunda hərəkətin təhlükəsiz formada davam etdirmək üçün ən birinci şərtdir. Bunun da üzərində çox ciddi iş aparılır və o işin böyük bir hissəsi təbliğatın üzərində dayanır. Çünki piyada elə bir hərəkət iştirakçısıdır ki, onu
hər birinin arxasında bir polis əməkdaşıyla təhlükəsini təmin etmək mümkün deyil. Mümkün deyil, bəli. Burada hər bir vətəndaş hərəkət iştirakçısı kimi şüurlu şəkildə öz vəzifələrini, hüquqlarını və məsuliyyətini ciddi formada qiymətləndirməlidir. Baxın, bu günləri biz baş vermiş yol nəqliyyat hadisələrini təhlil edəndə ona şahid oluruq ki, aparılmış səmərəli iş ümumilikdə yol nəqliyyat hadisələrinin sayını azaltmaqla yanaşı, bir sıra parametrlərdə bu göstəriciləri müsbətə doğru dəyişir. Amma yol nəqliyyat hadisələrimizə biz baxsaq, təəssüf ilə onu deməliyik ki, paytaxtda baş vermiş söhbət 2022-ci ilin statistikasına gedir, yəni il tamam olduğu üçün mən daha rahat müqayisə apara bilirəm. Baş vermiş yol nəqliyyat hadisələrində 269-u məhz piyada vurma olub. Və bu zaman, yəni bu prosesdə 134 nəfər piyada vurma qurbanları, 134 nəfər dünyasını dəyişib, 153 nəfər xəsarət alıb. Bu özü də 41 fakt azalıb paytaxt üzrə. Amma çoxdur. Amma yenə də rəqəmlər çoxdur. Və mən sizə bir maraqlı bir məqamı demək istəyirəm ki, apardığımız təhlillər onu göstərir ki, biz piyada vurmaları bu günləri ümumi statistikadan çıxarda bilsək, digər hadisələr dünyanın təhlükəsizlik indeksində Qərbi Avropa ölkələrindən bərabər səviyyədədir. Deməli, bizdə əsas məsələ piyada vurmadır. Bizdə əsas problem piyada vurma hadisələridir. Əgər biz piyada vurmaları bugün statistikamızdan çıxarda bilsək, bu hadisələrin qarşısını ala bilsək, vətəndaş cəmiyyəti, media, daxili işlər orqanlarının, qanunların ali prinsipini, xüsusilə yol hərəkəti iştirakçısı kimi piyadaların üzərinə düşmüş vəzifə və öhdəlikləri, bu kifayətdir ağır bir prosesdir. Bu, hər bir şəxsin fərdi olaraq şüurlu şəkildə öz məsuliyyətini dərk etməsindən gəlib keçən bir prosesdir. Və yol mədəniyyəti anlayışımıza, xüsusilə təhlükəsizlik mədəniyyəti nöqtəyi nəzərindən yanaşsaq, bu statistikanı, ümumi statistikadan ayırsaq, bizim yol nəqliyyat hadisələrimizin sayı kifayət qədər digər ölkələrlə müqayisədə daha yaxşı ola bilərdi. Araz, mən bir məsələ, gəldi üstündə çıxdıq, bu cəmiyyətdə də bir mənalı qarşılanmır və müzakirələr səbəb olur. Piyada vurmalarda bizdə adətən günah hər zaman sürücüdə olur. Amma bir çox hadisələr var ki, görüntülərində də rast gəlir ki, piyada nizamlanmayan yerdən keçir, təyin olunmamış yerdən keçir və məhz günah piyadada olur. Yəni, insanlar bunu qınıyırlar. Bu məsələyə mən sizə aydınlıq edirəm. Bir də sualımı verin bu məsələ ilə bağlı. Ola bilərmi ki, məsələn, burada hər hansı bir dəyişiklik olsun? Məsələn, piyadaların üzərinə məsuliyyət daha çox düşsün. Məsələn, piyada bilsin ki, hər zaman günah sürücüdə olmayacaq. Məsələn, mən vurdum, öldüm, sürücünün bir problemi yoxdur. Yəni, bəlkə deyirəm, belə olsa azalar. Mən bu məsələyə bu cür yanaşmağın tərəfdarı deyirəm və bunun sizə arqumentlərimlə izah edəcəm. Cəmiyyətdə bu fikirlər səslənir. Mən istəyirəm ki, buna cavab verin. Əvvəla, hər hansısa bir piyada, şəxs, gəlin elə özümüzdə misal çəkək. Misal üçün, mən bax bu studiyaya gəlinə qədər avtomobil tərk edəndən sonra müəyyən bir sənə piyada gəlmişim. Bəli. Və həmçinin sizdə. Piyada olan şəxs heç biri başına gələn hadisənin sonraki fəsadlarını düşünmür ki, təqsirkar özü olacaq, yoxsa sürücü olacaq, həyatını dəyişən insanlardan və ömürlük sağlamlığının müəyyən bir səsini itirmiş şəxslərin heç biri o cür acı talih ilə rastlaşmaq istəməzdi. Bu günləri dünyasını dəyişənlərdən soruşa bilmərik, amma yaralı deməzdi, xəsarət alan şəxslərdən. Xəsarət alan şəxslərdən soruşsaq və mən bunu öz iş təcrübəmdə soruşmuşam da, hər birinin çox sadə bəhanələri olub. Bilmədim, görmədim, tələsirdim, daha vacib işim vardı, hesab etdim ki, hər dəfə keçdiyim yoldan bu dəfə keçsəm problem olmaz. Baxdım, gördüm ki, ərazidə polis yoxdur, qanunu pozdur. Belə səmimi etirafları eşidirik. Amma bunlar nəyi dəyişdirir? Bunlar heç nəyi dəyişdirmir. Qaldı ki, sizin sualınızın ikinci hissəsinə də mən qayıdım. Bunu demək istəyirəm ki, sizə bu piyadanın məsuliyyətli və ya məsuliyyətsiz olması üçün onun aparılan araşdırmanın və Azərbaycan Respublikasında tətbiq olunan hüququn, yəni məhkəmə hüquq sisteminin mövcudluğunu bu məsələyə fokus eləmək düzgün deyil.
qanun nəyi tələb edir sürücüdən? Qanun sürücüdən tələb edir ki, baş vermiş yol nəqliyyat hadisəsində maksimum sürücü yayınmaq üçün bütün güc və imkanlarını səfərbər etməlidir. Hadisə baş verdiyi haldan sonra əgər xəsarət və ölüm faktı varsa, bu yol polisinin araşdırma predmeti deyil. Bu artıq istintaq araşdırması tələb olunan, yəni prosesual araşdırma tələb olunan bir prosesdir. Burada prosesual araşdırmanın mahiyyəti ondan ibarət olur ki, baş verilmiş yol nəqliyyat hadisəsində siz elə bilməyin ki, tək sürücünün hərəkətlərinə qiymət verilir. Sürücünün hərəkətlərinə qiymət verməklə yanaşı, hüquqda aparılan prosesual araşdırmada biz eyni zamanda piyadanın da hərəkətlərinə qiymət veririk. Piyadanın da hərəkətləri hüquqi mahiyyəti tam şəkildə sübutların qiymətləndirilməsində bir mənalı şəkildə istifadə olunur. Yəni, araşdırmanı aparan şəxs hadisənin sxemini çəkir, baş vermiş yol nəqliyyat hadisəsində iştirak edən nəqliyyat vasitəsinin texniki sazlığını yoxlayır, şəxsin yol hərəkəti qaydasının pozulması, sürücü tərəfdən hansı qayda pozulub, piyada tərəfdən hansı qayda pozulub və bu prosesdə təqsiri olan şəxslərin birmənalı şəkildə sübutlarına hüquqi qiymət verilir və sonda məhkəmə qərar verir ki, sürücüdür təqsirkar yoxsa piyadadır. Yəni bu prosesdə cəmiyyətdə yanlış bir yanaşma var. Sanki müəyyən şəxslər elə bilirlər ki, baş vermiş yol nəqliyyat hadisəsində ölüm və xəsarət halı varsa, bunun araşdırılması məhz polisə aiddir və polis bu araşdırmada bütün prosesi əvvəlindən sonuna qədər, amma bu prosesin gedişatı bu cür deyil, ibtidai istintaqı Daxili İşlər Nazirliyi aparır, prosesual rəhbərliyi prokurorluq edir, sonda məhkəmə qiymət verir. Yəni, məhkəmə hüquq sistemindəki pilələri mən sizə arayə bildimmi? Bəli, bəli. Və bu qurumlar da, sadaladığım qurumlar da hər birini Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən bunu həyata keçirdilər. Baş verilmiş hadisənin sonunda məsələyə bu cür qiymət verilir. Sürücü yol nəqliyyat hadisəsindən yayınmaq üçün maksimum imkanlarını hansı formada istifadə etdi? Piyada isə baş verilmiş yol nəqliyyat hadisəsində hansı nöqsanlara yol açdı ki, bu hadisə baş verir. Yəni, bunların hər birinə qiymət verilir və heç kim düşünməsin ki, ümumi hüquq sistemimizdə elə hər zaman sürücülər təqsirkar hesab olunur. Bu qətiyyən belə deyil. Sürücünün təqsirinə, sürücünün əməlinə qiymət verildiyi kimi, məhkəməyə qədər aparılan bütün proseslərdə piyadanın da hərəkətlərinə qiymət verilir. Sadəcə olaraq, bugün yol nəqliyyat hadisələrində sürücü diqqətsizliklə yanaşı, piyada səhlənkarlığı da kifayət qədər çoxdur. Bəli, bəli. Amma mövcud qanunvericiliyimiz, siz onu düzgün vurğuladınız, mövcud qanunvericiliyimiz sürücünün üzərinə daha böyük məsuliyyətlər qoyubdur. Yəni bu, bugünkü qanunvericilikdə yanaşma və aparılmış araşdırmanın məhkəmə hüquq sistemində tərəflərə olan münasibətdə bu artıq hüququn bir tələbidir. Mən hesab edirəm ki, bu məsələdə həm də bir hüquqşünas kimi, vaxtilə müstəntiq kimi fəaliyyət göstərmiş, bu sahədə təcrübəsi olan bir əməkdaş kimi, eyni zamanda bugün yol polisində fəaliyyət göstərən bir şəxs bildirmək istəyirəm ki, bu günləri Azərbaycan Respublikasının müvafiq qanunvericiliyi, hansı ki mövcud araşdırmanın bu istiqamətdə aparılmasını tələb edir. Sizə deyim ki, kəskin şəkildə hüquqları piyadaların üzərinə vermək də bizə üstünlük gətirməyəcək. Və ondan sonra bugün bu qədər məsuliyyəti üzərində olan sürücü, siz hesab edirsiniz ki, onun diqqətini bax bu yolda, bu məqamda vahid məhkəmə prinsipini tətbiq edəcək. Burada siz avtomobillə piyadanı vurduğunuz halda deyək ki, var belə təcrübələr dünyada. Buna deyirlər vahid məhkəmə təcrübəsi. Yəni bu məsələyə vahid məhkəmə təcrübəsinin gətirilməsi piyadaların başa düşürəm, sonrakı hadisələrdə araşdırılma prinsip olaraq dəyişdirməyə səbəb ola bilər. Amma ümumi vəziyyətə hansı formada təsir göstərə bilər? O istiqamətində deyim ki, sürücülərin diqqətini bir az da azaldacaq bir məqamdır. Yol hərəkəti sistemində əsas anlayış piyadadır və piyadanın təhlükəsizliyinin qorunması, piyada səhvə yol verə bilər. Amma sürücü də son dərəcə diqqətli olmalıdır və piyadaya qarşı münasibətində səhlənkar mövqeydə dayanmamalıdır. Təbii ki, piyada
tam sürücünün yol nəqliyyat hadisəsindən yayılması üçün mümkün olmayan bir situasiyada məsuliyyət yaradıbsa, buna hüquqi qiymət verən tərəflər ciddiyyətilə bunu araşdırmalıdır. Bu onun vəzifə öhdəliyidir, borcudur. Amma bu günləri misal üçün hərəkət sürəti 90 kilometrlik, 100 kilometr hərəkət sürəti olan yollarda belə piyada yolu səhv yerdən keçirsə, nəzərdə tutulmuş infrastrukturdan düzgün istifadə eləmirsə, amma sürücü də yolda diqqətli olub, həmin o piyadanı kifayət qədər mümkün olan məsafədən görürsə, bu o demək deyir ki, həmin o piyadanı vurmaq. Bugün baş vermiş yol nəqliyyat hadisələrində sürücülərdən bəzən soruşmuşuq ki, mənim iş təcrübəmdə olub. Bax, necə oldu ki, sən bu piyadanı görmədin? Əslində, texniki baxımından araşdırmanı aparanda baxsan görürsən, günün işıqlı vaxtı baş verib hadisə və s. və axır. Soruşursan ki, bəs necə oldu sən bunu görmədin? Deyir, mən son anda piyadanı vurandan sonra bildim ki, vurmuşam. Niyə görə? Çünki yol gedə-gedə telefona baxır. Diqqətsizlik də olur. Diqqətsizlik göstərir. Düzdür, ağır hadisələrimiz də olur. Biz bunu şahid olmuşuq. Misal üçün, avtobusun arxasından çıxmaq əvəzinə, avtobusun önündən çıxır sürücü, piyadanı sürücü heç cür görməyib. Hətta belə hallar olub ki, hadisədə sürücüyə bəraət verilibdir. Yəni, bu hallarda danışmaq lazımdır. Tam hüquqi qiymət verilib, araşdırılıbkən sürücünün yol nəqliyyat hadisəsindən yayılmaq üçün heç bir imkanı yox idi. Belə hallar Azərbaycan məhkəmə sistemində var. Amma elə hallar da var ki, sürücü diqqətini düzgün şəkildə yolda fikri başqa yerlərdə olmasaydı, bayaq sadalalım kimi telefonla və yaxud da ki, başqa bir formada diqqətini yola nizamlasaydı, bu hadisənin qarşısını ala bilərdi. Ona görə də bu məsələ kifayət qədər hüquqi baxımından maraqlı bir mövzudur. Amma hər bir bu cür sualları ünvanlayan cəmiyyətimizin bu məsələləri maraqlandıran şəxslərin diqqətini çatdırmaq istəyirik ki, yəni bu məhkəmə hüquq sisteminin tələbidir. Azərbaycan Respublikası yol hərəkəti haqqında qanunda 37-ci maddəsində sürücülərin üzərinə qoyulmuş vəzifə var. Hər bir sürücü baş vermiş yol nəqliyyat hadisə, baş verə biləcək yol nəqliyyat hadisəsindən yayılmaq üçün maksimum imkanlarını səfərbər etməlidir. Və istintaq prosesi də əslində buradan yola çıxır ki, baş vermiş yol nəqliyyat hadisəsindən yayılması üçün həqiqətən də sürücü öz üzərinə düşmüş vəzifəni yerinə yetirdi, yoxsa yox. Bu da gələcəkdəki mövzularımızda bunları da müzakirə edir. Bunun üçün həm sürücünün diqqəti düzgün şəkildə yolda olmalıdır. Bunun üçün sürücünün avtomobili nasaz olmamalıdır. Vaxtında reaksiyası düzgün ola bilər, düzgün qərar qəbul edə bilər. Amma avtomobil texniki baxımdan nasaz olar, o verilmiş qərarı düzgün şəkildə icra olunmaması üçün mümkün şərait yaradar. Misal üçün, ələc sistemi düzgün işləməz, ələc düzgün şəkildə avtomobili nəzərdə tutulmuş məsafədə saxlaya bilməz, tormozlanma məsafəsi arta bilər və s. və ilaxır. Yəni, bunların hər biri o qədər ciddi həssaslıqla araşdırılan məsələlərdir ki, elə istintaq prosesində də əslində bunlar araşdırılır. Avtotexniki ekspertiza müəyyən olunur və bunun nəticəsində də həm avtomobilin, həm baş vermiş yol nəqliyyat hadisəsinin sxemi çəkilərkən mümkün imkanların hər biri diqqətdən keçirilir. Təşəkkür edirəm, Araz müəllim. Ümid edirəm ki, tamaşaçılarımız bugün kifayət qədər məlumatlandırırlar. Yəqin ki, biz bu mövzular ətrafında növbəti verilişlərimizdə yenə söhbətlərimiz olacaqdır. Mən sizə bir daha gəldiyiniz üçün təşəkkür edirəm. Mən də sizə təşəkkürümü bildirirəm. Yol hərəkəti qaydaları, yol hərəkəti təhlükəsi ilə bağlı istənilən mövzuda və təbii ki, hər bir mövzuda cəmiyyətimiz üçün faydalıdır. Biz bütün gücümüzlə mövcud nazirliyin bizə yaratdığı bu geniş imkanlardan istifadə etməklə hər zaman siz media ilə əməkdaşlığımızı ən yüksək səviyyədə etməyə çalışmışıq. Hər bir hadisələri, baş verə biləcək hadisələri, ümumilikdə profilaktiki görülən işləri daim cəmiyyətimizlə bölüşmüşük və istənilən sualları cavablandırmaq nöqtəyi nəzərindən olsun, hadisələrin mahiyyətini cəmiyyətə düzgün çatdırılması üçün bütün güc və imkanlarımızı səfərbər edib mediaya və bu sahələ maraqlanan şəxslərə daim çatdırmağa hazırıq. Çox sağ olun. Dəyərli izləyicilərimiz, bugünkü verilişimiz burada sona çatdı. Çalışın ki, istər sürücü olsanız, istər
piyada olsanız, ümumiyyətlə yol hərəkəti iştirakçısı olaraq ilk növbədə öz təhlükəsizliyinizi düşünün. Sağ olun, gələn verilişimizdə görüşənə qədər.